mövntəşkilat yaradılıb. Bilirsiniz, bu çox simvolikdir. İndi bu koronavirusa görə onsa heç bir partiya yığıncağı keçirilmir. Heç bizim kimi böyük bir təşkilatın da, heç bir rayon təşkilatında toplantı keçirilmir. Yap da keçirmir belə toplantıları. Amma Komunist Partiyası nə zaman siz eşidilmişdiniz ki, Komunist Partiyasına hansı rayon təşkilatı yaransın və bu xəbər olsun. Bunun özü simvolikdir də. Başqa Rusiya yönümlü siyasi qüvvələr çıxacaq ortalığa. Rusiya yönümlü media formalaşacaq Azərbaycanda. Rusiyaya yönümlü siyasətçilər çıxacaq ortalığa. Rusiya bunu gizlətmir. Mən bu barədə danışıram çünki xalqımızı xəbərdar eləmək istəyirəm. Rusiya açıq deyir ki, onların nüfuz dairəsi elan elədiyi keçmiş Sovet respublikalarında Rusiya meylli siyasi sistem formalaşmalıdır. Sadəcə bir dövlət başçısı bir imza atdı və biz burada müəyyən bir müddətə orada qaldıq, Rusiyanı buğana eləmir. Rusiya istəyir ki Azərbaycanda uzunmüddətli öz nəzarətini təmin eləsin və ölkənin daxili siyasətinə qayıdır və sizin xatırlatdığınız həmin o Rusiya bayrağı